Prezident İlham Əliyev Fransanın Paris şəhərində keçirilən 17-ci yay Paralimpiya oyunlarında Azərbaycan Respublikasının idmançıları və onların məşqçiləri üçün yüksək nəticələrə görə mükafatların müəyyən edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 17-ci yay Paralimpiya oyunlarında əldə etdikləri yüksək nəticələrə görə Azərbaycan idmançıları və onların məşqçiləri üçün mükafatların məbləği müəyyən edilib. Birinci yeri tutan hər bir idmançıya 200 min, onun məşqçisinə 100 min manat. İkinci yeri tutan hər bir idmançıya 100 min, onun məşqçisinə 50 min manat. Üçüncü yeri tutan hər bir idmançıya 50 min manat, onun məşqçisinə 25 min manat ayrılıb. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir.